Bismillahirrahmanirrahim. Əziz Allahın xeyri, bərəkəti, salamı, afiyeti sizin üzərinizə olsun. Gözəl insanlar, dəyərli insanlar. Bilirsiniz ki, mübarək Ramazan ayı yaxınlaşır. Təxminən 11 gün qaldı. Dəqiq vaxtını söyləmirəm. Çünki Ramazanın başlaması bilirsiniz ki, ayın görünməsi ilə bağlıdır. Ona görə də dəqiq tarix hələlik söyləmirik. Ancaq bir şey bilirik ki, Ramazan ayı yaxınlaşır. Qapımızı döyməyə başlayır. Ona görə də mən bu videodan başlayaraq Ramazanın gözəlliklərini anlatmağa çalışacağım ki, gözəl insanlar, biz bütün ibadətlərdə olduğu kimi Ramazanla bağlı da ibadətimiz şuurlu olsun. Allah istəyir ki, bir ibadətdən biz o ibadətin içinə qoyulan rəhməti, xeyri, bərəkəti götürə bilək. Bir kitabdan, bir əsərdən, bir ayədən, bir ibadətdən əgər hüzur duymaq istəyirsinizsə, o ayənin içinə qoyulmuş xeyri, bərəkəti görmək istəyirsinizsə, öncə onu anlamamız şərtdir. Biz bu namazı nəyə görə qılırıq? Biz orucu nəyə görə tuturuq? Biz Quranı nəyə görə oxuyuruq? Biz həccə nə üçün gedirik? Bu cür ibadətlərin hamısını saya bilərsiniz. Yəni bir şeyin bizə ağlımıza, qəlbimizə, vicdanımıza ruzi olması üçün o şeyin, o ibadətin, o ölçünün, o ayənin əziz Allahın nə üçün göndərdiyini anlamamız şərtdir. Bir şeyi anladıkça onu daha çox sevirik, ona daha çox bağlanırıq, onun faydasını görürük, onu daha çox qavradığımıza görə də həyatımıza daşıyırıq. Beləliklə də əziz Allahın o ayənin, o ibadətin içərisində qoymuş olduğu xeyri, bərəkəti də doya-doya götürmüş oluruq, gözəl insanlar. Ona görə hər bir şeydə hazırlıq olduğu kimi mənim inancım budur ki, Ramazana da bir hazırlıq lazımdır. İnsanları onlara hazırlamaq lazımdır. Ağlımızı, düşüncəmizi, mədəmizi, iradəmizi ona hazırlamalıyıq ki, o Ramazanın xeyrini, bərəkətini tam şəkildə qavraya bilək. Ona görə də hər gün çalışacağım ki, hər gün videolar paylaşaraq Ramazanın xeyrini, bərəkətini, mesajını əziz Allah bizə nədən oruç tutmağı əmr edir, bunları sizə paylaşım, sizinlə söhbətləşim, sizinlə fikirlərimi bölüşüm, gözəl insanlar. Bilirsiniz ki, hər ibadətin bir hədəfi vardır. Əslində Ramazanın ruhu da Qur'an-ı Kərimdir. Yəni, Ramazanı Ramazan edən, Ramazanı mübarək edən, Ramazanın içərisində xeyir qoyan, bərəkət qoyan, əziz Allahın kitabı olan, kəlamullah olan, bizə iki dünyanı tanıdan, bizə əziz Allahı tanıdan, bizə xeyri tanıdan, bizə doğru yolu tanıdan, bizə insanı tanıdan, bizə imanı tanıdan və bizi yaxşılıqlara yönəldən bir kitabın nazil olmağa başlamasıdır, gözəl insanlar. Yəni, Ramazanı Ramazan edən Qur'an-ı Kərimdir. Əgər ağlınızın, vicdanınızın, iradənizin bərəkətli olmasını istəyirsinizsə, onun içərisində biz Qur'an-ı Kərimi yerləşdirəcəyik. Qur'an-ı Kərimin mesajlarını yerləşdirəcəyik, gözəl insanlar. Əziz Allahın Ramazan adlı əslində bütün ibadətlərinin məqsədi insanı tərbiyə etməkdir, insanı gücləndirməkdir. Hər ibadətə mən bir tərbiyə proqramı deyirəm. Namaz bir tərbiyə proqramıdır, həcc bir tərbiyə proqramıdır, zəkat bir tərbiyə proqramıdır. O cümlədən Ramazan da bir tərbiyə proqramıdır. İnsanı bir aylıq gücləndirmə, qoruma sistemidir. Mən buna Ramazanın ana mesajı nədir? Bu ilki Ramazan söhbətlərimin ana mesajının biri budur ki, daha doğrusu birincisi budur ki, Ramazan insanı qoruma sisteminin adıdır. Ramazan Allahın insanı qoruma proqramıdır. Niyə görə belə düşündüyümü onu da sizə yavaş-yavaş hər söhbətdə açıqlamaya çalışacağım. Amma xatirinizdə, yaddaşınızda bu qorunma. Çünki bunu hardan götürmüşəm? Ramazan ayələri ki var Qur'an-ı Kərimdə, bilirsiniz 5 ayə var. Bəqərə surəsinin 183, 184, 185, 186 və 187-ci ayələri. Bu günlərdə bu ayələri də evinizdə oxumanızı istəyirəm. Orada Ramazanla bağlı bütün məsələləri əziz Allah bir-bir açıqlayıb. Və orada Ramazan orucunun hədəfini açıqlayarkən əziz Allah insanları təqvaya, yəni qorunma sisteminə qovuşturmaq üçün Ramazan orucu tutmağı bizə əmr etdiyini, göstərdiyini söyləyib. Qoruma sistemi deyir. Baxın, həyatda, kainatda hər varlığın qoruma sistemi var.
Baxın, elə heyvanlar var ki, əziz Allah onlara sürətlə qaçma özəlliyi verir. Bu heyvan özünü qaçaraq, sürətlə qaçaraq xilas edə bilir, qoruya bilir. Bəzi heyvanlara zəhər verib, bəzi heyvanlara fiziki güc verib, bəzi heyvanlara üzmə bacarığı verib, bəzilərini göydə uçmaq, qorunma sistemi verir. Baxın, bəzi ağacların görürsünüz, qalın qabıqları var və meyvələri qoyub bir çəyirdəyini, özəyini qoyub bir qabığına. O qabıq o meyvənin içindəki şirəni, əsası mayanı qoruyur. İndi sizcə təbiətdə ağaclara, çiçəklərə, böcəklərə, quşlara, heyvanlara və hər şeyə qoruma sistemi verən Allah, əziz Allah, insana qoruma sistemi verməzmi? Yaradılmışların ən şərəflisi olan ağıl, iradə, vicdan neyməti ilə, iradə neyməti ilə şərəfləndirilmiş insana əziz Allah qoruma sistemi verməzmi? Bu qoruma sisteminin biri fiziki yönlə bağlıdır. Yəni insana güc verir. İnsan bu fiziki güc hesabına özünü qoruyur. İnsana bir immün sistemi verib. O immün sistemi olmasa insanın qoruma sistemi çökər. Eyni zamanda gözəl insanlar, əziz Allah insana ağıl verib. Ağılın vəzifəsinin biri, işinin biri insanı qorumaqdır. Baxın, insan beyninin bu özəllikləri var. Birinci, insan beyni həmişə İnsan üçün hansı mexanizm işi yerinə yetirir? Baxın, birinci insan beyni insanın güvəndə olmasını istəyir. Güvəndə. İnsan beyni qeyri-müəyyənliyə dözümü yoxdur. Qeyri-müəyyən yolunda özünü itirir. Ona görə də beyin istəyir ki, insan güvəndə olsun. Baxın, ümid nəyə görə önəmlidir? Çünki ümid insana güvən verir. İnsan beyninin ikinci özəlliyi budur ki, insan beyni istəyir ki, insan sonsuz olsun. Baxın, heç kim ölmək istəmir. Və bu sonsuzluq cavabını da insana din verir. Deyir, ey insan, sən ölümsüzlük mü istəyirsən? Bu dünyada yaşayacaqsın və bir gün öləcəksən. Çünki yaranan bütün canlılar ölümü dadacaqdır. Amma ölümdən sonra diriliş var, ahirət var, hesab var. Deyir, ey insan, baxın, insanın bu ehtiyacına cavab verir. İnsan beyninin üçüncü özəlliyi budur ki, insan beyni istəyir ki, insanın həyata, özünə, varlığa bir anlam yükləməsini istəyir. İnsan anlamsız yaşaya bilməz. 4. İnsan beyni istəyir ki, insan sağlam sosial əlaqələr qursun, gözəl dostları olsun, gözəl rəfiqələri olsun, gözəl oturub söhbət edib, dərdləşdiyi, bölüşdüyü, paylaşdığı sistem olsun. Bax, insan beyni belə işləyir. İnsan beyni insanı beləcə qoruyur. Nə deyir? Deyir, güvən olsun. Bax, insanın beyninin əsas işi insanı qorumaqdır. Görürsünüz, təhlükə anında insan beyni hərəkətə keçir və insan o təhlükədən qurtarmaq üçün adi gündən fərqli olaraq bəlkə 10 dəfə, 20 dəfə daha böyük sürətlə qaça bilir. Çünki beyin deyir ki, qaç, təhlükə var, özünü xilas elə. Qoruma sistemi işə düşür. Qorunmaq mı istəyirsən, ey insan deyir, həyatına bir anlam yüklə, nə üçün yaşayırsan? Amacın nədir? Məqsədin nədir? Anlamsız insan həyatını itirər, çökər, psixoloji cəhətdən çökər. Çünki insan həm bioloji varlıqdır, həm sosioloji varlıqdır, sosial varlıqdır, həm psixoloji varlıqdır. Yəni insanın bioloji ehtiyacları var, insanın sosial ehtiyacları var, insanın psixoloji ehtiyacları var. Bu qorunma sisteminin hamısını eyni zamanda hərəkətə keçirməliyik. Eyni zamanda deyir ki, insan qorunmaq istəyirsənsə həyatına anlam yüklə. Qorunmaq istəyirsənsə sağlam sosial əlaqələr qur. Bax, dostlar insanı qoruyar. Dostluq insana güvən verir. Söhbət insana güvən verir. Gözəl əlaqələr, gedişlər, gəlişlər, insanlarla sağlam bağ qurmaq insanı qoruyur. Baxın, güvən vermək, anlamlı həyat yaşamaq, insanları qeyri-müəyyənlikdən və qorxulardan qurtarmaq, sosial əlaqələr qurmaq, ölümsüzlük duyğusunu insana verir, din verir deyir. Bax, ölümsüzlük duyğusu verir. Yəni, öləcəksən, sonra həyat yenidən davam edəcək deyir. Baxın, insanın təməl ehtiyacının birini ödəmiş olur. Ona görə də biz, Allah da insana baxın, həm fiziki qoruma özəlliyi verib, insana bir fiziki güc verib, eyni zamanda, baxın, dövlətlər də belə deyilmi? Dövlətlərin qoruma sistemləri var. Məsələn, polis sistemi, ordu sistemi, təhlükəsizlik sistemi, mədəni sistemlər dövlətləri qorumaq üçündür. Eyni zamanda insanların mənəvi qorunma sistemi, bax, ağıldır. Ağılın vəzifəsi insanı qorumaqdır. Qəlbin vəzifəsi insanı qorumaqdır. İradənin vəzifəsi insanı qorumaqdır. Vicdanın vəzifəsi insanı qorumaqdır. Əgər ağlınız elmlə çalışsa, ağlınız sizi qoruyacaq. Qəlbiniz, iman qəlbi qorumaq üçündür. İman insanın fitrətini qorumaq üçündür, mayasını qorumaq üçündür. Mərhəmət vicdanı qorumaq üçündür. Salih əməllər ömrünüzü qorumaq üçündür. İndi bu mübarək Ramazan ayı yaxınlaşdıqca gözəl insandır. Mən deyirəm ki, təməl anlayışımız qoruma sistemidir. Biz bir şeyi də bilməmiz lazımdır. Ya biz
ağlımız, irademiz, vicdanımız Allah'ın kitabıyla inşa olunacak ya da bizi inşa edecekler. Bak bu cümlenin altından kaç çekirim. Ya bizim ağlımız, irademiz, vicdanımız Allah'ın koyduğu kitabıyla inşa olacak. Yani azatlık verecek bize, adalet verecek bize, anlamlı bir hayat verecek. Ya da biz özümüzü Allah'ın koyduğu ölçülerle inşa etmesek bizi inşa edecekler. Bizi kimlerse öz isteğine uygun inşa edecek, sürüleştirecek, köleleştirecek, istediği gibi menfaatine uygun şekilde istifade edecek. Şimdi bakın güzel insanlar. Allah insanı necə qoruyur? Allah insanı belə qoruyur. Bakın, koruma sistemi belə çalışır. Bir, insana şuur verir. Bakın, deyir ki, tövhid inancına bağlan, səni şirkdən qoruyur. Allah insanı necə qoruyur? Bir şuur verir, bir sistem verir, deyir onu öğren, ona iman et. Bak, iman etmek emin olmaktır. Korkulardan emin olmaktır, kurtulmaktır. Peki necə olacaq? Ne bizi neden koruyacak? Tövhide sarılsak, la ilahe illallah inancına sarılsak o bizi şirkten koruyacak. Tövhid insan azatlığının esasıdır. Şirk nedir? Şirk, Kur'an deyir ki, şirk en büyük zulümdür, pisliktir. Yani köleliktir. Qəbirlərin kölesi olmaya insan, şeyhlerin kölesi olmaya insan, ağaçların kölesi olmaya insan. Bakın seni köleleştirmesin bunlar değil. Yani tövhide sarılsan seni şirkten, en büyük pislikten, en büyük zulümden koruyacağım deyir. 2. Adalete sarılsan seni zulümden koruyacağım. Merhamete sarılsan, bağlansan, bakın insana deyir, merhametli olsan, acımasızlıktan, qəddarlıktan korunacaksan ey insan. Kəbinli nikaha sarılsan ve kəbinli nikahın hakkını versen seni zinadan koruyacağım. Koruma sistemine bakar mısın Allah'ın? Elime sarılsan seni cehaletten koruyacağım. Bakın hamısının sistemi var. Doğruya yönelsen seni yanlıştan koruyacağım. Halallara yönelsen ey insan seni haramlardan koruyacağım. Hayre yönelsen seni şerden koruyacağım. Işığa yönelsen seni karanlıktan koruyacağım. Kur'an-ı Kerim'e yönelsen ey insan seni pisliklerden koruyacağım. Bakın aziz Allah Ramazan orucunu emrederken deyir ki, buyurur ki bunun məqsədi sizi korumaktır. Yani sizi təqvaya qovuşturmaktır. Korunasınız diye deyir. Bakın namazı emreden aziz Allah buyurur ki namaz kılın çünkü namaz insanı pisliklerden koruyor. Aziz Allah buyurur ki azüqə hazırlayın. Bakın azüqə nedir? Azüqə ehtiyat qidadır. Yani sizi koruyan qidadır dar günde bakın. Ama deyir azüqələrin en güzeli hansıdır? Tekvadır. Kurban ibadetini aziz Allah tanıdarken necə söylüyor? Deyir ki ey insanlar bu kestiğiniz kurbanları ne kanları ne etleri Allah'a çatmaz. Allah'a çatan sizin tekvanızdır buyurur. Bakın tekva koruma sistemi geldi merkeze yerleşti. Aziz Allah istəyir ki insan korunsun. Sirat-ı müstakim nedir? Sirat-ı müstakim doğru yoldur. Yani Kur'an-ı Kerim'dir. Kur'an insanı koruyar. Bakın yeryüzünde eğer Allah'ın dediklerine insanlar iman etseler ve Allah'ın buyurduğu gibi yaşasalar insan korunar. Ve Ramazan ayesini Ramazanla bağlı yani Ramazan orucuyla bağlı aziz Allah ayeleri bakın dikkat edin buraya. Başlayarken 183. ayeni aziz Allah belə başlayıp Bismillah. Ya eyyühellezine amenu. Ey iman edenler. Ben deyirəm ki bu Ramazanla bağlı, Ramazan orucuyla bağlı 5 ayə var. Bu 5 ayənin hamısı koruma sistemiyle bağlı. Her söz koruma için seçilip hamısını bir size izah edeceğim. Tabii ki videolarla. Ama 2 sözüm bugün deyip burada saklayacağım. Çok uzun etmeyi istemiyorum güzel insanlar. Deyir ki, buyurur ki ya eyyühellezine amenu. Ey iman edenler. Bakın iman koruma sistemidir. Korunmak mı istiyorsunuz? Bakın iman edeceksiniz. Allah'a iman, Allah'a bağlanmak insanı koruyar. İnsanın günaha girmesinin sebebi Allah'ı unutmasıdır. Buna göre aziz Allah buyurur ki her an Allah seni her an görür, bilir ve eşidir ey insan. Bakın neyle başladı? Niye göre bu aye bu sözle başlayayım? Bu geliple başlayayım.
Ey iman edenler. Bakın ondan sonra ikinci söz nedir? Dikkat edin buna. Kutibe. Yazıldı değil. Size yazıldı. Ayelerin sözlerini bir izah edeceğim. Yazıldı değil. Sizce aziz Allah neye göre buyurdu, dedi, tövsiye etti, açıkladı değil de ne için mez? Ketebe fiilinin meçhul formasını seçip kutibe yani yazıldı buyurup. Bakın korumayla alakasını kururum güzel insanlar. Yazılan şey korunur. Şifahi edebiyat çok varyantlıdır. Değişer, pozular, gediler, əsli iter. O şey ki yazılır, o korunur. Bakın medeniyetlerin korunmasının bir nesilden o bir nesile ötürülmesinin sebebi yazılmasıdır. Yazı medeniyetidir. Yazılmasa korunmaz. Yazılan şey korunur. Ona göre aziz Allah buyurup ki yazıldı size. Bakın niye göre? Korunmakla, yazılmak korunmakla bağlıdır. Bir fiildir burada. Neden meçhul formada gelip? Niye yazdı demeyip yazıldı deyip? Çünkü Allah'ın yazması insanın yazmasına benzemez. Allah'ın nece yazdığını biz bilmiyoruz. Allah'ın yazdığı pozulmaz. Allah'ın kanunları değişmez. Allah'ın koydukları kanunları insanlık için ebedi sistemdir. Bozulmayan sistemdir. Bütün zamanlarda işleyen ebedi bir sistemdir. Yazılıp, nakşolunup, yerleştirilip, hüküm verilip yani. İki, aziz Allah Kur'an-ı Kerim'in başka ayetlerinde buyurur ki, bakın yazılmak fiiliyle bağlı. Kısas size yazıldı. Kısas yani adaletli karşılık. Kısas sözünün manası, dakik manası adaletli karşılıktır. Sonra diyor ki vesiyet size, sonra buyurur ki vesiyet size yazıldı. Bakın farklı yerlerde yazılmak fiiline istifade edilir. Bir manası bu dediğim ki yazılı şey korunan şeydir, yazılan korunar ve koruyar. Hukuklarınızı korumak isterse yazılı olun. İkiniz de imza atın onu. Aziz Allah diyor ki taraflar imzalasın, yazsın. Şifai şeyi danadabilir, imtina edebilir. Yaz değil. Yazıl ki korunsun. Yazıl ki sabah hakkını talep edesen. İki, bir şeyin yazılması o şeyin çok önemli olduğunu gösterir. Bakın Ramazan size yazıldı buyur Rezzallah. Yani çok önemli bir şeydir. Çok önemli bir haberdir. Çok önemli bir şeyde oruç tutmak ey insanlar. Bu ayda çok önemli bir şey baş verip ey insanlar. Aziz Allah sizi hilas edecek. Size iki dünyanın saadetini getirecek bir kitap göndermeye başlayayım. Ey insanlar. Çok önemli bir şey var. Ona göre yazılı değil. Ya eyyühellezine amene kutübe aleykumus siyamu. Size ne yazıldı? Bak size yazıldı. Aleykum size yazılıp ne yazılıp? Siyam. Siyam orucun Arapçasıdır. Niye göre aziz Allah burada bu ayede mes siyam sözünü seçip onu gelen ayede gelen sohbetimde size izah edeceğim. Çünkü videomun ama bir şey diyeyim ki buradaki siyam sözü de korunmakla bağlıdır. Ey iman edenler korunmakla bağlıdır. Çünkü Ramazan orucunun məqsədi qorunmaqla bağlıdır. Kutübe fiili, yazıldı fiili qorunmaqla bağlıdır. Əs-siyamı sözü qorunmaqla bağlıdır. Necə bağlıdır? İnşallah onu gələn videoda sizinlə bölüşəcəm gözəl insanlar. Deyirəm ki, Ramazanımızı şuurlu, anlayışlı şəkildə tutaq ki, Allah'ın mesajlarını öncə anlayaq ki, Ramazanın bərəkəti çoxalsın. Bak bir şeyi nə qədər anlasanız o qədər bərəkəti çoxalacaq. Bir kitap, bir ibadet o zaman sizin için hayır, bereket, rahmet kaynağı olacak ki onu anlayacağız. Şuurlu şekilde edeceğiz onu. Allah bizden bizim şuurlu Müslüman, şuurlu insan olmamızı istiyor. Güzel insanlar. Hayri, bereketi çoğaltmanın yolu, aziz Allah'ın rızasını kazanmanın yolu şuurlu olmaktır. Anlamak, inanmak, anladığını, inandığını hayatına taşımakla mümkündür. Beni dinlediğinize göre size teşekkür ederim. Sağ olun, var olun. Aziz Allah'ın sonsuz, sınırsız rahmetine, merhametine emanet olun.
Gözəl insanlar.